Bu yaxınlarda bizim 26 illiyimiz oldu evliliyimizin. İki övladım var, 23 yaşında, 20 yaşında, şükür Allah'a. Hər şey yaxşı, bugünə kimi hər şey yaxşıdır. Əslində çətin yollardan gəlib bu gözəl mənzərə. Bugün ailə tablosu var, xoşbəxt. Əlbət ki. Mən hər kəsə çətinliklə yürüyən ailəni yox, asanlıqla yürüyən ailəni arzu. Çünki mən o çətinliyi görmüşəm, heç kim istəmir yaşasın o çətinliyi. Amma heç kəs deməyim, böyük çoxluq bugün o çətinliyə dözməz. Yox. Yəni həzm eləməz. Mən inanmıram ki, bugünkü bir çox gənclər... Adi bir səbəbdən boşanırlar. Hamısını demirəm, yaxşılardan yaxda. Bəli, təbii ki. Yəni, hər şey balaca bir problemdir. Yəni, bu fincan niyə görə burada dör, buradadır deyə mən gedirəm atamın evinə, boşanırıq. Bəli, həqiqətən belə hallar başlayır. Yəni, bir-birinin sözü bir-birinin boğazından keçmir. Çünki bəlkə də sevgi yoxdur, hörmət yoxdur. Bəlkə də bugünkü bu sosial şəbəkələr, seriallar, lazımsız seriallar. Sizin vaxtınızda seriallar var idi. Amma biz o serialları həyatımıza qatmırdıq. Biz o serialın içində girib yaşamırdıq o serial. Film olaraq, yəni gəldi, keçdi, getdi. Sabah başqası gələcək. Amma indiki mən fikir verirəm, hərdən mən sosial şəbəkələrdə, Instagramda baxıram. Ən çox da qızlar da, yəni bu serial düşkünü olublar, içinə giriblər. O ilə yaşayırlar, həyatlarını o cür qurmaq istəyirlər. O seriyaların da çoxunda o izmena var, ailə dağıtma, xəyanət və bu da gəlib çıxardı. Azı şüuraltı təsiri. Bəli, bu da yenə də savadsızlıqdan gəlir. Savadlı insan heç var. İradəsi olan, savadı olan, iradəsi olan, düşüncəsi olan, mövqeyi olan insan heç o seriyanın içindəki həyatı həyatına qatmaz. Mən düşünürəm. Biraz deyə də belə yüngül düşüncəli insanlardır onlar. Biraz həmin fikrə yönəlik insan. Onları tez də çıxartmaq olur yoldan. Yəni, əgərsə bu insan bugün serial həyatı yaşamaq istəyirsə, deməli, ondan hər şey gözləmək olar. Bəs belə bir sual verim. Baxın, siz 26 il olurdu artıq. Bəli, bəli. Oldu, aldıq, oldu, artıq oldu. Oldu, təbrik edirəm. Çox sağ olun. İnsanlar var, məsələn, 10 il, 15 il bərabər yaşayırlar, amma artıq bir-birlərindən yorulublar, sevgisi tükənib deyək. Bəs... O təbiidir, bizdə də olurdu o. Həmin insanlar, məsələn, məcburdular bir yerdə yaşamağa. Bəlkə o ayrılıb başqa bir insanla xoşbəxt ola bilər. 15 il az vaxt deyil. Bunu vaxtın deyil ki, uşaqlar dünyaya gəlməsin. Bu uşaqlar qalır psixoloji travmalılar olar. Sənin kefin başqa adamlar yaşamaq istəyir, uşaq əziyyət çəkir. Olmaz. Bir yaş həddi var ki, ondan sonra boşanmaq mümkün deyil. Biz artıq özümüz üçün yox, sevgi naminə yox, artıq uşaqlar üçün yaşayırıq. Başa düşürsünüzmü? Biz axı deyilər, hərdən avropalaşmışıq. Niyə görə biz çox şeylər, avropi şeylər götürürük Avropadan? Avropa bizim nə qədər yaxşı şeylər var, nümunə ola biləcək bir şeylər var. Biz onları götürmək istəmirik. Məsələn, Avropada deyirlər ki, anlaşılmadıq, boşandıq da. Uşaqlar da 18 yaşına çatdı, özü bilər. Hədə, yəni uşaqlar. Amma biz uşaqlıq ölənə qədər, valideyn ölənə qədər çalışır ki, övlad, sonra nəvə, sonra ki, indi çatdırırsan. Əslində bu doğrudur. Əslində bu doğru deyil. Amma İnsan artıq, özü həyatını yaşamalıdır. Mən həyatımı yaşamamışam. Mənim həyatım, özəl həyatım olmuyor. Mənim nə bəs özəl... Buna görə peşmançılığını çəkməyəcəksiniz. Bir zaman gələcək ki, mən öz həyatımı niyə yaşamadım? Çəksəm də nə artıq gecdir, deyir, poizdə şov söhbəti var. Qatar gedir. Bundan sonra mən kimə lazımam və yaxud da mənim artıq 49 yaşa keçirəm mən. Bundan sonra mən üzr istəyirəm, əstağfurullah, bu baş verməyəcək heç vaxtsa da. Hətta belə deyək ki, hətta boşanmaq dərəcəsi çatsa belə, mən evlənməyəcəm başqasıyla. Mənə yaraşmaz. Mənim oğlu evləndirən vaxtımdır. Gəlin gətirən vaxtımdır. Mən durum təzə özümə dappa durubla gəlin gətirəyim. Ayıb olmaz ki bu. Ayıb var da bir insanlar. Biz beləyik də. Yəni, demək istəyirəm ki, sizə görə bu yanlışdır. Mənim üçün subyektiv fikrimdir, yanlışdır. Yəni, bir yaş həddi var ki, dərəcəsi var ki, artıq o zaman düzgün deyil.